danışıqlarımızın hamısını kod belgede verin. Tamam. Sana da təlimləri salamlayıram sizi. Kürdistan Hüseyin TV kanalında xahiş edirəm bu canlı yayım olduqca önəmli bir canlı yayımdır. Paylaşın. Kürdistanda öldürülən həmyerlimizin Kürdistan hükümet tarafından gizlətdiyinə görə bura Azərbaycanlılar, Almanya'da yaşayan Azərbaycanlılar Gürcistan səfirliyi karşısında yığılıblar və etiraz aksiyası keçirlər. Biz biz Hüseyin TV'nin rəhbəri Orxan Ağayevlə bir yerdə bir neçə dəqiqə bundan qabaq səfirliyin poştasına deməli bugünkü mitingin qətnaməsini vermək istəyirik. Təəssüf edirik ki, səfirlik poştalarını bağladılar. İndi təkrar hamınızın gözü qabağında yenidən cəhd göstərməyə gedirik. Bəlkə açdılar. Buyurun gedək. Blogerleri, siyasi mazirleri məhv edirlər. O cümlədən Hüseyin Daşıxanı da bu yaxında qəsbə edirlər. Biz danışdıq. Bundan da baba, mən özüm biri Görürsünüz ki, əziz həmvətənlər, Gürcistan səfirliyinin binası yerləşdirdiyi ərazi deməli miting gedir və daxil olmağa çalışırlar, amma qapını bağlayıblar, baxmayaraq burada poç yerdir də işləmir, bir neçə firma işləyir burada. Poçta bağlıdır, görürsünüz, bağlayıblar. Poçta aktarılmaq mümkün deyil. Buyuraq zəng edir. Çalışacaq ki, buradan Gürcistan səfirliyinin əməkdaşlarını çağıraq ki, qətnaməni, mitingin qətnaməsini onlara təqdim edək, amma gəlmirlər. Gəl seçək, yaxından götürək. Demək, görürsünüz, mən seçirəm Botshop Georgia və burada zvanoku basıram. Botshop Georgian S. Geklingit. Bu zəng gedir, oradan cavab verməlidirlər. Görsün, adboy verirlər bizə. Biz hələ ki gözləyirik Fuad bəy ilə burada. Bu da Gürcistan səfirliyinin bayrağıdır. Gürcistan hakimiyyəti. Yəni bilsin ki, Azərbaycanlılar gəlib öz mühacirlərini məlum, naməlum ölümünü səbəblərini Gürcistan hakimiyyətində tələb edir. Bununla Orxan bəy, bununla Gürcistan hakimiyyəti sübut edir ki, həm yerlimizin öldürülməsi, Əfqan muxtarlığının oradan oğurlanması, Daşqın ağalarının orada Gürcistanda həbs olunması, Avtandil Məmmədovun salamlayıram buradan əgər baxırsa dostum, qardaşım Avtandil Məmmədov bu dəqiqə yegan Azərbaycanlı Gürcistanda çox ağır durumdadır, hüquq müdafiəçisidir. Təbii ki, ona da saxta iqtamlarla cinayətçi qaldırıldı Gürcistan prokuraturasında Əliyevlər hakimiyyətini ifşa etdiyinə görə, insanları müdafiə etdiyinə görə və görürsünüz ki, hal-hazırda biz gözləyirik. Bununla sübut edir ki, Gürcistan bu cinayətdə əl birdir. Bir də zəhmət olmasa zəng eləyək. Əgər götürməsələr aqlaşdıraq bu videonu. Bax, Georgian Botshop, burada da vururam. Zəng gedir. Götürüb cavab verməlidirlər, adboy verirlər. Bəli, təşəkkür edirəm əziz izləyicilər, təşəkkür edirəm Fuad bəy, minnətdaram sizə. Aqt da buradadır. Bəli, aqtımız da əlimizdədir. Yəni, Gürcistan səfirliyi aqtımızı qəbul eləməkdir. Biz də bunu aqtlaşdırıb, lazımı təşkilatlara verəcəyik. Və ya biz də məktubla bunlara göndərəcəyik. Təşəkkürlər. Buyurun. Sağ olun. Amma bugün mən məmin oldum, çünki